Bunlardan sonra İsa eşiyə çıxdı və Lavi adlı bacıqan bir adamı bacxanada oturmuş gördü. Ona dedi, dalınca gəl. Lavi də hər şeyi buraxıb ayağa qalxdı və onun dalınca getdi. Və öz evində İsa üçün böyük bir qonaqlıq verdi. Onlarla süfrə başında bir çox bacıqanlar və özgə adamlar var. Din alimləri və fərisilər deyinib İsa'nın şagirdlərinə dedilər, nə üçün bacıqanlar və günahkarlarla yeyib içirsiniz? Lakin İsa cavab verib onlara dedi, sağ adamlar yox, naxoş adamlar təbibə möhtacdırlar. Mən gəlmişəm ki, salih adamları yox, günahkar adamları tövbəyə çağırır. Onlar İsa'ya dedilər, nə üçün Yahyanın şagirdləri tez-tez oruç tutub dua edirlər, fərisilərin şagirdləri də belə edirlər, amma sənin şagirdlərin yeyib içirlər. İsa onlara dedi, bəy oğlan dostlarının yanında olana qədər, aya onlara oruç tutdura bilərsiniz? Lakin o günlər gələcək ki, bəy onların əlindən alınsın. Onlar o zaman, o günlərdə oruç tutacaqlar. Və onlara bir məsəl dedi. Heç kəs təzə paltardan bir parça qopardıb, köhnə paltara yamaq vurmaz. Belə olsa, həm təzə paltarı yırtar, həm də təzə paltardan alınan parça köhnə paltara yaraşmaz. Heç kəs də təzə şarabı köhnə tuluqlara doldurmaz. Belə olsa, təzə şarab tuluqları partladar, həm özü tökülər, həm də tuluqlar hədər olar. Təzə şarab təzə tuluqlara doldurulmalıdır. Və heç kim köhnə şarabı içəndən sonra təzə şarabı istəməz, çünki deyər, köhnəsi yaxşıdır. Thank you.